və Bakıda beynəlxalq təhsil sərgisi başlayıb. Bu sərgidə dünyanın 22 ölkəsini təmsil edən 150-dən çox təhsil müəssisəsi təmsil olunur. Yerli universitetlərlə yanaşı bu sərgidə söz gedən ölkələrin özəl və dövlət universitetləri də təmsil olunur. Bu sərgidə əsasən birinciliyi Türkiyə və Rusiya universitetləri yer alır. Yerli ali məktəblər, orta təhsil məktəbləri və dünyanın bir çox universitetlərinin nümayəndələri bugün Təhsil Nazirliyinin təşkilatçılığı ilə baş tutan beynəlxalq təhsil sərgisində bir araya gəldilər. Sərgidə təhsil müəssisələrinin stendləri ilə tanış olan Nazir Ceyhun Bayramov bildirdi ki, bu il təşkil olunmuş sərgidə dünyanın 20-dən çox ölkəsi bir araya gəlib. Təhsil Nazirinin son illərdə həyata keçirdiyi islahatların ayrı-ayrı pavilyonlarda təhsilini tapdığını vurgulayan Nazir sərginin ziyarətçilər üçün də faydalı olacağını bildirdi. Statistik verilən məlumata əsasən 40%-ədək iştirakçılar ilk dəfədir sərgidə iştirak edən. Bunlar debütant iştirakçılardır, belə demək olarsa. Və bu, ilbəil sərgiyə olan marağı artırır. Eyni zamanda təhsil sahəsində olan startap layihələrinə diqqət xeyli artırılıb, eyni zamanda təhsilin müxtəlif pillələrində informasiya-kommunikasiya texnologiyalarının tətbiqi və vahid təhsil informasiya məkanının yaradılması istiqamətində olan təşəbbüslərə və layihələrə xüsusi diqqət yetirilir. Bu dəfəki təhsil sərgisində yerli universitetlərlə yanaşı Rusiya, Ukrayna, Polşa və bir çox dünya ölkələrinin də bir neçə universiteti sərgiyə ilk dəfə olaraq qatılırdı. Türkiyənin Milli Təhsil Naziri Ziyad Səlcuğun da iştirak etdiyi sərgidə qardaş ölkədən 5 universitet öz fakültələrini sərgi iştirakçılarına təqdim edirdilər. Bu çalışmaların öğrenciler için, veliler için ve öğretmenler için çok büyük bir yol gösterici olduğunu, ufuk açıcı olduğunu ilave etmek isterim. Milli Eğitim Bakanlığı olarak, Türkiye Cumhuriyeti Milli Eğitim Bakanlığı olarak buradaki faaliyetlerin ortaklaşa yapılması ve mesleki eğitim konusunda, yüksek öğretim konusunda ve diğer eğitim konularında birlikte bazı çalışmalar yapmak için de bir fırsat olarak görüyoruz bunu. Tələbələrinə 11 dil üzrə tədris verən Başslavyan Universiteti 12 mədəniyyət mərkəzi ilə sərgidə fəal iştirak edirdi. Universitetimizdə 4000-dən artıq tələbə təhsil alır və 200-dən artıq xarici tələbələr təhsil alır. Bakı Slavyan ölkələrinin universitetləri ilə çox sıx müqavilələrimiz var bugün. Tələbə müəllim mübadilələrimiz var. 3 ildir yeni adı ilə fəaliyyətə başlayan Bakı Mühəndisliyi Universiteti paytaxtımızın ev sahibliyi etdiyi beynəlxalq təhsil sərgisində 3-cü dəfədir ki, iştirak edir. Bu dəfəki sərgidə universitetin elmi nailiyyətləri ilə yanaşı tələbələrin və gənc alimlərin layihələri əyani olaraq sərgi iştirakçılarına təqdim olunurdu. Sərgidə 4 fakültə ilə təmsil olunan Bakı Mühəndisliyi Universitetinin stendində 3-cü kurs tələbələrinin hazırladığı elektromobil golf maşını da nümayiş olunur. Bu maşının əsas özəlliklərindən biri də onun günəş enerjisindən çalışmasıdır. Bizim universitetin nailiyyətləri burada əks olunur. Universitetdə əsas 3 fakültə var. Bu Bakıda Mühəndislik Universitetidir. Mühəndislik Universitetində Mühəndislik Fakültəsidir. Memarlıq İnşaatı ilə açırıq yeni fakültə. Bir də ki, bizdə İqtisadiyyat Fakültəsi var, Pedagoji Fakültə var. Orada əsas 5 ixtisas üzərə bu müəllim hazırlığı həyata keçirilir. Məlumat üçün bildirək ki, beynəlxalq təhsil sərgisi 3 gün davam edəcək. Rəşad Vəkiloğlu, Rahil Bəhlulzadə, Space.